Bu yaxınlarda Axstafa icra başçısı təyin olmuş Seymur Orucovun həyat yoldaşı Çeşmi Hacıyevanın adından 115 min manat qaz pul borcu yığıldığı ortaya çıxıb və bununla bağlı məhkəməyə müraciət olunub. Bu barədə Azərqazdakı mənbə məlumat verib. Bakı Kommersiya Məhkəməsindən də məlumatı təsdiqləyə bilər. Çeşmi Hacıyev həm də Azərbaycan Dövlət İqtisad Universitetinin sabiq rektoru, keçmiş deputat Şəmsəddin Hacıyevin qızıdır. Borc icra başçısının ailəsinin biznes fəaliyyəti ilə əlaqədardır. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli bildirir ki, Avropa İnsan Haqları Məhkəməsinin onunla bağlı çıxardığı qərarı Azərbaycan hökuməti 5 ildir ki, icra eləmir. Qərarın icrası tələbi ilə Ali Məhkəmənin plenumuna müraciət edib. Bu barədə partiyanın mətbuat xidmətinə məlumat verib. Əli Kərimli 2006-cı ildən pasport verilmir. Bu məsələ ilə əlaqədar bir dəfə yerli məhkəmə instansiyaları keçirib. İş Avropa Məhkəməsinə çıxarılıb. Avropa Məhkəməsi də 16 iyul 2015-ci ilə qərar verib ki, bu cür davranış konvensiyanın 2 saylı protokolunun 2-ci maddəsinin pozuntusudur. Yəni, dövlət bu üsulla Əli Kərimlinin hərəkət azadlığı hüququnu pozub. Azərbaycan o qərardan Böyük Palataya şikayət verməyib, yəni qərara razılaşıb, amma 5 ildir ki, qərar icra olunmur. Avropa Məhkəməsinə şikayət Ali Məhkəməni də keçdikdən sonra göndərilir. Ona görə də Avropa Məhkəməsinin qərarı əsasında o iş üzrə əvvəlki qərarları yalnız Ali Məhkəmənin plenumunu ləğv edib, yenidən baxılmasına qərar verə bilər. Əli Kərimli də bu əsasla plenuma müraciət edərək Avropa Məhkəməsinin qərarı əsasında onun pasport məsələsi ilə bağlı işə yeni açılmış hal üzrə baxılmasını istəyib. Ağzıbidən bildirilib ki, plenuma müraciət mart ayında göndərilib, hələ də nəticəsi yoxdur. Əgər bu istiqamətdə müsbət addım atılmasa, Avropa Məhkəməsinin qərarının icra olunmaması ilə əlaqədar Avropa Şurası Nazirlər Komitəsinə müraciət olunacaq. Azərbaycanın ratifikasiya etdiyi insan hüquqları və əsas azadlıqların müdafiəsinə dair Avropa Konvensiyasının 46-cı maddəsində Avropa Məhkəməsinin qərarlarının məcburi icrası əksini tapıb. Bu bir öhdəlikdir və Azərbaycan hökuməti onu yerinə yetirməkdən imtina edir, deyə partiyadan bildirilib. Keçmiş siyasi məhbus Nidə Hərəkatı İdarəetinin üzvü İlkin Rüstəmzadənin həyat yoldaşı Əminə Rüstəmzadə dərman içərək intihara cəhd edib. Bu barədə İlkin Rüstəmzadə Facebook hesabında məlumat paylaşıb. Əminə bir az əvvəl intihara cəhd edib, çoxlu yuxu dərmanı atıb, semaşqaya gətirmişəm, hal-hazırda reanimasiyadadır. Daxili İşlər Nazirinin əvvəl Facebookda yazıb təhdid edən nümayəndəsi 3 gün əvvəl yenə xəbərdarlıq edilmiş ki, İlkin susmasa əvvəlki yenə təkrarlanacaq. Dağıstanın rəhbəri Vladimir Vasilyev iyun 16-da Məhərrəm kənddə olub. Rusiya mətbuatı məlumatına əsasən, səfərdə məqsəd iyunun 15-də orada toplaşan Azərbaycanlılarla Rusiya polisi arasında qarşı durmanın müzakirəsi olub. Vəziyyəti izah edən Dağıstanın baş naziri müavini Ramazan Cəfərov deyib ki, ərazidə 600-ə yaxın Azərbaycan vətəndaşı toplaşıb və onlar ölkəyə buraxılmalarını gözləyirlər. Bizim Azərbaycanlı həmkarlar hamını birdən buraxa bilmirlər. Biz baş naziri müavini Şahin Mustafayevlə danışmışıq və hər həftə 100-130 nəfər Azərbaycana göndəririk. Çadır düşərgəsində olan insanlar iyun 16-da Azərbaycana buraxılmaq üçün hazırlanan siyahıdan narazı qalıblar. Onlar hesab edirlər ki, digərlərindən daha uzun müddətdir ki, buradadırlar və buna görə də yolu bağlamaq qərarına gəliblər. Qarşı durma başlayıb və bunun qarşısını almaq üçün polis qüvvələrindən istifadə etmək məcburiyyətində qalmışıq. O bildirir ki, Azərbaycan Daxili İşlər Nazirinin birinci müavini Seyfullah Əzmovun rəhbərliyi ilə nümayəndə heyəti gəlib. Onlarla görüş zamanı gələcəkdə belə halların təkrarlanmaması üçün bir sıra məsələlər müzakirə edilib. Azərbaycan tərəfi bildirib ki, bundan əvvəl hazırlanan siyahıya bir də baxılacaq, Cəfərov bildirib. Dağıstanın Daxili İşlər Naziri Əbdürrəşid Məmmədov bildirib ki, 93 Azərbaycan vətəndaşı Məhərrəmkənd polis bölməsinə gətirib. Onların bəzilərinə cinayət işi açılacaq, digərlərinin məsuliyyəti inzibati olacaq. Bununla bağlı Azərbaycandan olan həmkarlarımızla tam anlaşmamız var, nazir deyib. Əldə olunan məlumata görə həmin insanlardan Şıxəliyev, Rauf Akifoğlu, Əhmədov Ələddin Baladdinoğlu, Hüseynov Nəcəb Məmmədağaoğlu, Hüseynov Şahlar Məmmədağaoğlu, Mirzəyev Bəhram Əmbəroğlu barəsində cinayət işi açılıb. Neftçala rayon Xol Qaraqaşlı kənd bələdiyyəsinin üzvü olan ictimai fəal və fanlağı təhdid və təzyiqlər üzləşib. Onun sosial şəbəkədə hesablarındakı müxtəlif fotoları çap edilərək kəndin dayanacaqları və müxtəlif yerlərə yapışdırılıb. Vəfanağı deyir ki, bunun təşkilatçısı kəndin bələdiyyə sədri Əli Bala Səlimovdur. Buna səbəb isə onun bələdiyyə büdcəsini tələb etmək olub. Vəfanağı Daxili İşlər Nazirinin 102 xidmətinə şikayət etsə də polisin sadəcə izahat yazıb getdiyini deyir. Daxili İşlər Nazirinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov açıqlamasına deyib ki, araşdırma aparılır. Polis reaksiya verib, izahat alınıbsa, deməli, araşdırma aparılır. Bu barədə əlavə bir söz deməyin yeri yoxdur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi səviyyəsində açıqlama olub. Təbii ki, bir ata kimi mən də oğlumu tənbih etdim.
Buna Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov ötən həftə vətəndaşın mənzilinə daxil olaraq yarıçılpaq vəziyyətdə aparan polis sabiti olan oğlu Şəhriyür Hüseynzadənin qanunsuz əməli barədə jurnalistlərin sorğusuna cavabında deyib. Qeyd edək ki, Şəhriyər Hüseynzadənin bu hərəkəti ölkədə ciddi ictimai qanad yaratdığından Daxili İşlər Nazirliyi rəhbərliyi onu cəzalandırıb. Onu da bildirək ki, vətəndaşlara qarşı zorakılıq edən Şəhriyər Hüseynzadə həm də Suraxanı rayon icra hakimiyyətinin başçısı Əziz Əzizovun da kürəkənidir. Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondu tərəfindən yol verilən qanunsuzluqlar barədə Hesablama Palatasından daxil olmuş material Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinə araşdırılıb. Qeyd olunan qanunsuz əməllərə görə Cinayət Məcəlləsinin 179.4 küllü miqdarda mənimsəmə, 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə, 308-1.2 küllü miqdarda dövlət büdcəsi vəsaitini təyinatı üzrə istifadə etməmə və 308-2.4 dövlət saxlanmalarını qanunsuz keçirmə maddələri ilə cinayət işi başlanıb. Qeyd edək ki, Kütləvi İnformasiya Vasitələrinə Dəstək Fondunun icraçı direktoru Vüqar Səfərlioğlu, o 2009-2020-ci illər ərzində bu vəzifəni icra edib. Bir saylı kliniki tibbi mərkəzin bütün şöbələri fəaliyyətini koronaviruslu xəstələrin müalicəsi ilə bağlı davam etdirəcək. Təbibdən daxil olan məlumata görə kliniki tibbi mərkəzin pandemiya dövründə bu istiqamətdə fəaliyyət göstərib. Hazırda isə digər şöbələr də bu prosesi cəlb edib. Xəstəxanada müalicə alan digər xəstələr adiyyatı üzrə digər xəstəxanalara köçürüləcək. Yeni müraciət edən xəstələr isə Respublika Kliniki Xəstəxanasına, 6 saylı Şəhər Xəstəxanasına, eyni zamanda Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzinə müraciət edə bilərlər. Azərbaycanın baş infeksionisti Cəlil Sayev qeyd edib ki, insanların Bakıdan rayona getməsinə imkan yaratmaq lazımdır. Azərbaycanda koronavirusla bağlı narahat edici məqam olsa da yoluxma sayı elə də çox deyil. Ölkəmizin 10 milyonu əhalisi var. Yoluxma sayı isə 0.1%-dir. Buna baxmayaraq bir sahal bizi narahat edir. Bir qisim insanlar var ki, ya işləmir, ya da məzuniyyətdədir. Rayona getmək istəyir. Onlara imkan yaratmaq lazımdır. Təbii ki, bunun da mexanizmi hazırlanmalıdır. Bununla Bakıda insan sayını azaltmaq olar. Koronavirusla yoluxmanlar bir aylıq rayona evlərinə gedə bilər. Bu haqda fikirləşməyə dəyər. İnsanların məcburi Bakıda saxlamaq da düz deyil. Çünki onlar da çölə çıxmağa meyilli olurlar. Bu da təbii ki, subyektiv fikrimdir. Bu işi görmək üçün də ölkədəki vəziyyət təhlil edilməli və qərar qəbul edilməlidir. Rayona nisbətən Bakıda yoluxma riski daha çoxdur. Rayonlarda əhalinin sıxlığı paytaxta nisbətən aşağıdır. 17 iyun həkimlərin peşə bayramı günü Abşeron rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinin əməkdaşları etiraz aksiyası keçiriblər. Onlar bildiriblər ki, qızdırmalı vətəndaşların çağırışlarına getsələr də onların maaşlarına artımlar əlavə edilmir. Bundan başqa, tibbi yardım maşınlarının təminini öz büdcələri hesabına edirlər. Aparatlar işlək vəziyyətdə deyil. Benzin pulunu belə xəstələr ödəyir. Prezidentimizin verdiyi qərarlara əməl olunmur. Abşeron rayon ərazisindəki poliklinikalara da əlavə ödənişlər edildi. Ancaq bizə əlavə pul verilmədi. Biz bununla bağlı təbibə də şikayət etdik. Dedilər ki, bizlik deyil, gedib öz baş həkimimizlə danışın. Baş həkimimiz isə qəbuluna düşə bilmirik, işçilərdən biri deyil. Təcili yardım əməkdaşının sözlərinə görə 20 gündən artıqdır bu problemlə bağlı prezidentə şikayət məktubu göndəriblər. Ancaq hələ də heç bir cavab yoxdur. Aksiya iştirakçıları deyib ki, çatışmamazlıqlarla bağlı müraciət edilən zaman işçilər hədələnir. Bakı Şəhər İcra Hakimiyyəti Real Partiyasına təhsil qurultayının keçirilməsi üçün yeri ayırması ilə bağlı müraciətinə iyun 17-sinə cavab verib. İcra Hakimiyyəti yılın 1-nə qədər ölkədə karantin rejimini tətbiq edildiyini əsas gətirərək, yalnız göstərilən tarixdən sonra müraciətə baxılacağını bildirib. Müraciəti imzalayanlardan partiyanın sədri İlqar Məmmədov Facebook səhifəsində yazıb ki, İcra Hakimiyyəti onların ikinci müraciətinə eyni cavabı verib. Dekabrda Bakı İcra Hakimiyyəti deyirdi ki, yer ayıra bilmərik, yoxumuzdur. İndi isə deyir, xüsusi karantin rejimi var, olmaz. Partiya sədri 6 aydan çoxdur qurultay keçirməyə imkan verilmədiyini bildirib. Konstitusiyada və Avropa Konvensiyasında nəzərdə tutulmuş haqqımız pozulur. Karantin ya da digər səbəblər haqqımızı bu qədər məhdudlaşdırmağa heç bir əsas verməsə də. İlqar Məmmədovun sözlərinə görə hətta karantinə uyğun minimum sayda təsisçi ilə qurultay keçirməyə hazırdılar. Müraciətimizdən aydın idi ki, təki başqa partiyalar kimi biz də dövlət qeydiyyatından keçə bilək. İndi Ədliyyə Naziri və ya başqa dövlət qurumu ilə bu haqda qısa bir müzakirəyə başlamağa çalışacağıq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.